Suvarma kanalıdır. Amma zibillə dolub daşır. Xaçmar şəhəri boyunca uzanan suvarma kanalına atılan tullantılar, dəmir yolu xəttə ətrafındakı küçələrdən keçən isə də yığılaraq antisanitar vəziyyət yaradır. Toplanan tullantıların qoxusu ətrafda yaşayan sakinlərin həyatına dözülməzdir. Zibillərin qalaqlanması nəticəsində kanal həyətləri daşır ki, bu da evlərdə rütubət yaradır. Göz qabağımdır. Yanı bunu bələdiyyəsi görməlidir, baxmalıdır, ərazinin nəsə nümayəndə göndərməlidir. Təmizlik işinə baxmalıdır. Bələdiyyə بس nəyə baxır? Heç bir göz bir qabı da yoxdur. Və siz biləncə hara gedirsiniz? Siz bir yağmuru biz məsasın yandıranı yandırırıq. Bascıyana basırıq. Çünki bunun yəni çox pisiyi var. Çox xəstəliyə də bu yerləyici cəhəti gələcəyini. Bunun uşaq də işdir, yaşlı da işdir. Belə bir böyük təsir göstərəcək. Yə, bura nə vaxtsa təmizləyiblər? Mən ancaq görməmişəm təmiz iş görməmişəm. Mən elə pastyan bu dükan gedib gəlmişəm görməmişəm belə bir şey. O deyib bildirməysən bu kanal Xaçmaz rayonunun aşağı təsərrüfatların suvarma kanalıdır. Bunun şəhərin başlanğıcından zirzibil töküləy heyvan ölsün, nəmmın da dəyərlər. Kanaza seqovşağ, suq, santar qovşaqlar hamısı buraxır. Aşağıda da biz təsərrüfatlarımıza bını suvarırıq. Bəli də evlə mınnar çığlığından oturma olmur. Yay gəldi, ufunətdi. Bu millət bu zülm çəkir. Evləri baxın, bax görürsən ev heyətinin içindən axır. Burda nədir yaşısı bu insanlar? Zibil atmağa qutular çatmır. Komal məsəl gətirib qoymur. Bu axı ərazi, komal gezməldi, baxmalıydı, nə eləməldi. Heç şey qoyulmur zibil puldakı qoşusuna zibil pulun tələbləsinə gəlin müraciətim odur ki, mən çox yerə müraciət etmişəm, mücəyyəb, kamoqoza, hər yerə müraciət etmişəm. Bu bir zibilliyə görə bütün nəvələrim, özümüz pis nə tərdim sizə Na təmizlikdir, zirzibildir, hamı məhəyyətimdən keçir. İstəyirəm ki buranın təmizliyi olsun, istəyirəm ki şərait yaratasınız. Bu vəziyyət, bu vəziyyəti görürsüz, nə vəziyyətdədir bu yura. Məndətər burada yaşayım, nə tər yaşamayımı bilmirəm. Gedmişəm, Kamaxoza da gedilmişik. Hamımız müraciət edirik ki, axı bu həyatımızı bir baxsınlar. Bu hardan gəlir bütün atılar zirzibil, hamı məhəyyətimdən keçir. Bura na təmizlikdir, xəstəlikdir, zirzibil gəlir, yığılır, hamı qutulardır, nədir? Hamısı atıllar zirzibil biz bilirəm baxmırlar ki, mən necə yaşayım bu həyatda. Məsələyə bağlı Xaçmaz rayon icrakmətinin Xaçmaz şəhər inzibati dairə üzrə nümayəndəsi Əmin Ağayev bildirdi ki, problemdən xəbərimiz var. Bir neçə dəfə köklü şəkildə aradan qaldırmağa çalışmışıq, amma məsələnin həllinə nail ola bilməmişik. Problemin birbaşa həllinə cavabdeh olan qurum olaraq Xaçmaz rayon mənzil kommunal təsərrüfat idarəsinin rəisi Şamil Şahpasovdan mövqe almağa çalışdıq. Oş şifay olaraq bildirdi ki, hazırda rayonda kanalızibillərdən təmizləyəcək texnika yoxdur. Texnika olsa belə, həmin əraziyə keçməsi üçün yol yoxdur. Sözgedən əraziyə bir daha baxış keçiriləcək. Sakinlərlə maarifləndirici söhbətlər apararaq əraziyə sibil qutuları qoyulacaq. Onun da qeyd etdiyi ki, Xaçmaz şəhərinin su kanalizasiya sisteminin yenilənməsi layihəsinin hələ 2018-ci ilədək başa çatdığını nəzərə alsaq, yaranan problemə vətəndaş məsuliyyətsizliyinin də səbəb olduğunu qeyd etmək olar. Nərgiz Əhyaeva, Xanlar Cəbrayilov, İnteras, Xaçmaz